Erməni axçıkləri və dığalarından ibarət musiqi və folklor qrupları Azərbaycan Respublikasının hələ də Rusiya hərbi kontingentinin nəzarətində qalan Xocalı şəhəri yaxınlığındakı hava limanında Rus hərbiçiləri üçün konsert təşkil ediblər. Moderatorun məlumatına görə bu haqda xəbərlər sosial şəbəkələrin erməni segmentində yayılıb, kadrlardan da göründüyü kimi Rusiya hərbiçiləri ermənilərin Rus dilindəki ifalarına həvəslə qulaq asırlar. Unutqanların yadlarına bir daha salaq ki, 92-ci il fevralın 25-dən 26-sına keçən gecə Xankəndindən 366-cı Rusiya alayının dəstəyi ilə hücum edən erməni hərbi birləşmələri Xocalı şəhərində, o cümlədən söz gedən hava limanında minlərlə soydaşımızı amansız soyqırma məruz qoyublar.